Bizim əsas problemimiz eloğlu. Burada sudur. 2006-cı ildən bu günə qədər yolu özümüz çəkdik. Sadəcə bircə problemimiz bu su problemidir. Onu da müraciət edin. Kanal 13'e danışan Hökməli qəsəbəsi yeni yaşayış masivinin sakinləri ölkə başçısına müraciət edərək ondan kömək istəyiblər. Vətəndaşlar bildirirlər ki, şəxsi vəsait hesabına yolları düzəldib və bəzi problemləri getdikcə yoluna qoyurlar. Amma su ilə bağlı problemlər bitmir. Sakinlər illərini betondan su ambarları dikib ki, suya olan ehtiyacları az da olsa ödəyə bilsinlər. 2006-cı ildən bu ərazidə bələdiyyə bizə torpağı verib. 2006-cı ildən bu günə qədər yolu özümüz çəkdik, qazı özümüz çəkdik, işığı özümüz çəkdik. Sadəcə bircə problemimiz bu su problemidir. Onu da müraciət elədiyimiz yoxdur. Dövlətdən istədiyimiz odur ki, bizi bu su ilə təmin eləsin, yol çəkməsin, lazım deyil, özümüz çəkmişik. Balamızın, obisinin, bubisinin boğazına kəsib, yolu çəkmişik. Çəkmişik də azda çoxda palçıq da olsa istifadə edirik də, hər halda gedib gəlirik. Uşağımız məktəbə gedib palçıqda, Norkətdə yaşayır, bu da razı. Ədim, tam olaraq siz necə hal-hazırda istifadə edirsiniz? Suyu maşından alınıq, sənə qurban. 35 manata, indi sərarəka su qiymətini olandan sonra benzin qiymətini alacaq. Köldə yaşayırıq. Ev şəraiti ilə başqa, köldə şərait başqa. Hərə 5 daş üstə qoyub mal alıyıb, su doldurur. Neynəməsin? Onu da mənim bir şey belirli deyir. Haradan gəlir, haradan gəlmir, qalıb o gətirənin insafına. Suyla bu müraciətlərinə də cavabları nə oldu? Bizə cavabları hələ bir günə deyir. Yetimə çörək verən çox olar. Bir saniyə, siz mən dinləyin, mən sizə deyim. Suyla bağlı müraciətlərində sizə cavabları nə oldu? Nə vaxtsa layihə olacaq, dövlət layihə salacaq, pul ayrılacaq. Bizim hal-hazırda suyumuz yox. Onlar demədi, bəs soyuq siz. Göz, göz, gözlə. Xanım, Qorxmaz müəllimə də müraciət eləmişik İradə xanıma da. İradə xanım 2 ildən artıq bizə söz verib, heç bir şəhətimizə baxmayıb. Hal-hazırda eyni vəziyyət davam edir. İradə xanıma müraciət eləmişik Qorxmaz müəllimə. Bəli. Yox, yox, yox. İradə xanım bizə dedi ki, siz jüliklər aldadıblar, torpağı siz satıblar. Biz orada heç bir şey eləməyəcəyik. Biz sual verəndə mühafizəni çağırıb bizə çölə çıxartmaq istəyirdi. Nəyə görə? Elə ona görə. Çünki bizdə söz azadlığı yoxdur. Haqqımızı tələb edir yox. Haqqımızı tələb edir yox, olmaz. Biz departamentə getdik. Dövlət departamentə getdik. Sən yaxınlaş. Biz getdik, biz hər yerə müraciət eləmişik. Hər bir şeylə qarşı biz hər şeyə müraciət eləmişik. Ancaq bizə eşidən olmayıb. Azərsuya da getmişik, hər yerə getmişik, gəlib baxacaq, baxış keçirdəcəyik, haçansa, bilmirik haçansa. Bunun yayı var, bunun qışı var, biz yayda bir səndə gündə yaşayırıq biz. Bizə dedi ki, 2022-ci ildə bura layihədədir, güya dövlət layihəsindədir. 2022-ci ildə gələcəklə burada suzat, hamısı layihə 2022-ci ildədir. Bizə Azərsuya bax, oradan məhlənə qədər arvatlarını aşağıdan yığıb getmişdik. Bəlkə 1-20 arvat Azərsuya düşürdü yuxarıdan səlahiyyətli şəxs aşağıya. Bizi qaytar, dedi, arxa inə də getdi. O gedən getdi, zəng elədi, telefonla da. Ondan sonra dedilər, bu məhlədə gediblər. Bu məhlədən gediblər. Dəfələrlə müraciət olub. Yəni, biz özümüz şəxsən mən getdiyimə görə dedim, indi bilmirəm burada. Mən özüm şəxsən məhlədən 20 arvat qadın xeylağı yığıb getmişəm. Bunu asan yoxdur, hələ üçün də. Hər kəsən özü, heç vecini alan yoxdur. Lahə rəhbər Bəhruz Kəncərin qəbulunda da olmuşuq. Hal-hazırda yenə də eyni sözdür. Gedin düzələcək, heç bir işdə düzəlmir. Baxmırlar. Bəhruz Kəncərin qəbulunda olmuşuq. Üç dəfə Mehriban xanıma telqrama vurmuşam, hər üçündə də cavab gəlib, hər üçündə də İradə xanıma tapşırıqdır. Qorxmaz müəllimə də tapşırıb. Ancaq yenə də həmən vəziyyət davam edir. Baxmırlar. Siz hal-hazırda
gələr. Bu yağış, yağış yağanda buzlar var. Şəxsən bizim fikriyə ziyan verir. Yəni ki, çox, çox boğazından uşağın əlinə haqqınızı, siz haqqınızı tələb edirsiniz. İydən, iydən kanalizasiyaların iyinlə bilirsən, kanalizasiyaları hamı buraxır yağış yağanda iydən durmaq olmur. Çox pis vəziyyətdə yaşayırıq. Satıqlar hərə bir tərəfə çıxıb gedib, biz qalmışıq yaman gündə, belə olmaz. Söhbət buraxmaqdan gedir, imkansızlıqdan da imkanı yoxdur ki, 35 manat verib onu çəkdirsin. 35 manat verib su alır, 35 manat da verib o kanalizasiyanı soğurtdurmalı diyor. Çatdıra bilmir, millət zulüm çəkir burada. Heç kim bizim qeydimizə qalmır, heç kim maraqlanmır birindən. Dinirsən, dinirsən günahkar çıxırsan. Azad elə söz yoxdur burada. Ağdamdan qaçqınam, veteranam. 88-dən 92 kimi döyüşmüşəm. İkinci qrup 50-lər. Bizim bir dəqiqə körpələrimiz gedəndə bu yolla iki əyək qaba aparır. Birini orada qoyur, sonra gedir işə. Onu dəyişir, gəlir burada, onu giyinir, gəlir evə. Biz 21-ci əsrdə yaşayırıq. Azad ölkədə yaşayırıq. Bəli. Bizim cənab prezidentimiz, bütün məmurlara hamısına deyib ki, gedin o sakinlərə nəzarət edin. Demir ki, gedin sakinləri qırın. Evin uçurdu. Olsun da. Evin uçurdu. Demir ki, gedin cəmaata zülüm edin, su, çirkək sularından içsin, korona tutsun. Bunu demir. Deyir ki, ümumiyyətcə, su çəkilməyə, axşam da informasiya da verir. Bütün sular çəkilsin, qazlar təmir olunsun, telefonlar qoşulsun. Bütün hamısını, axşam dedi, prezidentimizə sual verir ki, mən Şuşada istəyirəm bir dənə komissarı düzəldəm. Dedi, təpənə bir yumruq qoyaram, canın çıxar. Hara düzəldirsən sən? Get camatına bax, suyun çək, yolun çək. Biz buradan gəlin, o gün çəkilişdə vermişəm telefonda. Yağışda gəlin, görün, hələ indi gəldiniz, gördünüz nə gündədir ora? Bu yolumuzu gördünüz, bizim mənim yoluma baxın hələ, bizim o yola baxın. Döyüdüyümüz o betonlara baxın, ora 500 manat yeminlə tək xərçəymişəm, 2500 manat tək qoymuşam, hələ düzəldə bilmirəm. Burada bizə baxılmır. Bax, bir belə millə, bir belə deyirik, hər evdə 4 nəfər olanda 300 adamın eli 12 min ahali. 12 min ahalinin hamısı zülüm gündə, zəlil gündə yaşayır, bilirsiniz mi? Çox pis vəziyyətdə. Allah hamd olsun, yəni, qardaş, bizim vəziyyətimiz... Ağaclara çox qəşəng hörmət olunur. Çin biz insanlara. Başa düşdün mü? Yolda ağaclara su verilir həftədə 1-2 dəfə. Dövlət suyu suluyur da, bütün ağacları suluyur. Hansı məmur sizi dinləməmişdir? Adlarını bilmirəm mən, bilmirəm. Biz nə bilək ki, deyək ki, səlahiyyətli şəxsi çıxardılar bizi qabağımıza, danışır, çıxır. Çıxın bayraq, deyir, gedin. Nə balada yaşayıb, nə tər yaşayıb. Ondan bu yana vətən uğrunda qulluq eləmək üçün nə qədər soldatlar yollayıb. Onun yüzü hamı bəllidir. Sudan. Deyir, kağızlar. Məcidi Vaydın Latifoğlu. Deyir, şikayət elədiyimiz adamlar da, babama, əhalinə, yaşayan əhalilərin hamısı imzası ilə, şəxsiyyət vəsiqəsi, növrəsi ilə. Bu birinci səhifədən açım, hamı görsün. Bu bir. Boş çıxdı da o da. Boş çıxdı. Bəyir, deyən görək, hələ bula. Hələ bu dolusu verir, heç olmasın. Doludur da, əmizan, sən burda. Yaxşı, yaxşı, babab, bir bir. Hədə oradan sən, başqa sən burda. Çevirin. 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 Çevirin.